Müəllim Aşura orucu haqqında məlumat verdi. Zəhmət olmasa. Bəli. Bu sual orada da var idi. Eee, demək Aşura orucu, Aşura orucu qardaşlar, Ramazan orucu fərz olana qədər. Ramazan orucu fərz olana qədər İslam ümmətinə Aşura orucu fərzd idi. Aşura orucu fərzd idi. Belə ki, Rəsulullah sallallahu əleyhi və səlləm Mədinəyə minəvəriyə gələndə Gördü ki, Yahudilər Oruçtur Aşura günü orucu. Soruşdu ki, bu nə orucdur? Dedilər ki, bu gündə Musa əleyhissalam Firavunun zülmündən xilas olub dənizi keçdiyi gündür. O günün ə, bərəkətinə, o günün ə, demək ə, Allahın rəhmətinə nail olduğumuza görə biz bu günü ibadətlə keçiririk. Və Resulullah sallallahu əleyhi və səlləm də dedi ki, "Ənə ahaqqu bi Musa minkum." Musa'nın şəriətini, müsanın sünnətini yaşatmağa mən sizdən daha haqlıyam dedi və Rəsulullah da özü və əshabına Aşura orcu tutmağı əmr elədi. Sonra təbii ki Allah Subhanahu Taala İslam ümmətini Ramazan orcu fərz elədi və bundan sonra Aşura orcu sünnət orcu oldu. Və Rəsulullah alayhisəllam da İrtidal etməzdən 1 il əvvəl, yəni hicrətin 9-cu ilində Aşura orcu tutan zaman dedi ki, inşallah Gələn il Taçoanı, yəni Raşuranın nədir? Məhərrəm ayının 9-cu günüdə Taçoanı da dedi oruç tutacaq. Amma, eee Allahın əmri gəldi və Rəsulullah sallallahu əleyhi və səlləm ruhu qəbz olunaraq axirətə doğru yüksəldildi və Rəsulullah sallallahu əleyhi və səlləm Taço növbətində Taço və Raşura 2 gün oruçda bilmədi. Amma Rəsulullahın bu niyyəti ümmət üçün sünnət oldu və biz bu gün müsəlmanlar olaraq ə Aşuranın 10-cu və 9-cu günlərini oruc tutlu keçirməyimizi bir dini vacibədir, sünnətdir, yəni. Və səbabı çoxdur. Ə, və Rasulullah sallallahu əleyhi və səlləm dedik ki, böylə bu həftə belə bir həds var ki, bir müsəlmanın ə, Aşura orucundan sonra, nə deyir, Ramazan orucundan sonra tutduğu ən fəziletli oruc Aşura orucudur. Onun üçün də məsləhətdir, müstəhəbdir. 9-10 təsə və aşuranı tutmaq sünnətdir. Məhərrəmin 9-cu və 10-cu günlərini oruç tutmaq sünnətdir. 11-ci günü də əlavə edib 3 gün tutmaq isə artıq müstəhəb bəyənilən bir şeydir. Yəni təsə və aşura orcağını da bunu deyilik, deyə bilik.